Ümumiyyətlə, əhlüsünnə alimləri icma edib ki, sehrin həqiqi təsiri var. Sehrin həqiqi təsiri var. Bunu əhlüsünnədən heç kim inkar etməyib. Yəni, sehrin təsirinin olmasını əhlüsünnədən heç kim inkar etməyib. Əhlüsünnə alimləri deyir ki, sehrin təsiri həqiqidir. Sehir olunana, yəni kiməsə sehir olunubsa, insan xəstələnə də bilir, əqlinin itməsi də mümkündür, yəni ağlı örtülüb, əqli itib, yəni əqlinin getməsinə təsir edib. İnsan məcnun da ola bilir sehrin təsirindən, insanın digər bir insanla əlaqələrinə təsir edir, onları ayıra da bilir. Aydındır. Hətta bəzi sehir olunanlar var ki, yoldaşı ilə əlaqəyə girməyə qüdrəti çatmır. Yəni, sehrin təsirindən əlaqəyə gücü çatmır. Hətta subhanallah, insan sehrin təsirindən ölə də bilir. Deməli, dediyim kimi, əhlüsünnə alimləri yuxarıda qeyd etdiyim, yəni yuxarıda dediyimin haqq olduğunu iqrar edir. Yəni sehrin təsir olmasını, sehrin təsiri olmasını. Və burada heç bir şəkkin olmadığını deyir əhlüsünnə və cəmaə. Lakin burada bir məsələni qeyd edeyim. Əhlüsünnə etiqad edir ki, bunların hamısı Allahın kəvni izni ilə baş verir. Bunların hamısı Allahın kəvni izni ilə baş verir. Allah təbarəkə və təala buyurur: "Və ma hum bidarrin bihi min ahadin illa bi iznillah." Onlar Allahın izni olmadan heç kəsə zərər verə bilməzlər. Bu, Allah təbarəkə və təalənin sözüdür. Deməli, Allah təbarəkə və təalənin kəvni izni olandan sonra sehir təsir edir. Yəni, bunların hamısı Allahın izni ilə baş verir. Və onu da qeyd etdim ki, bəzi insanlar bu məsələdə əhlüsünnəyə müxalif olublar. Məsələn, Mu'təzilə, həmçinin İbn Həzm və Cəssas, Hənəfilərdən Cəssas bu məsələdə Mu'təzilə'yə müvafiq olub. Həmçinin İbn Həzm. Bunlar deyiblər ki, sehir yalnız gözdə xəyali görünə bilər. Yəni, gözdə xəyali görünən bir şeydir. Yəni, insan gözü ilə əşyaları həqiqətdən kənar görür. Yəni, onlar bu cür fikirləşiblər. Lakin, daha doğrusu budur ki, sehrin həqiqəti var, sehrin həqiqi təsir var və bunu heç kim inkar edə bilməz. Hətta ümumi insanlar da iqrar ediblər ki, sehrin həqiqi təsiri var. Biri soruşsa ki, buna dəlil nədir? Yəni, dəlil nədir ki, sehrin həqiqi təsiri var insana? Cavab odur ki, buna Allah təbarəkə və təalən ayəsi açıq aydın dəlildir. Allah təbarəkə və təalə buyurur: فَيَتَعَلَّمُونَ مِنْهُمَا مَا يُفَرِّقُونَ بِهِ بَيْنَ الْمَرْءِ وَزَوْجِهِ. Ərlə, arvadı biri-birindən ayıracaq işləri onlardan öyrənirlər. Subhanallah. Deməli, bu ayə dəlalət edir ki, sehrin səbəbi ilə ərlə arvad ayrıla bilir. Başqa bir ayədə Allah təbarəkə və təalə buyurur: وَمِنْ
şerrin neffâsâti fil uqad. Bu ayədə en neffâsât sehir sehir edənlərdir. Hansı ki düğünlərə üfürürlər. Düğünlərə üfürənlər sehir edənlərdir. Və alimlər buyurur ki, əgər sehrin təsiri olmasaydı, Allah təbarəkə və təala bizə ondan sığınmağı əmr etməzdi. Allah təala əmr edib ki, sığınaq və min şərri. Nəyin şərrindən? Və min şərrin nəffəsəti fil uqad. Yəni, düğünlərə üfürən sehirbazların şərindən sığınıram. Yəni, əgər sehrin təsiri olmasaydı, insan sığınmazdı. Yəni, Allah əmr etməzdi ki, sığının ondan. Həmçinin Buxari və Müslimdə keçən hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən təsabbəh bisəb'i təmaratin əcvətən ləm yadurrahu zəlikəl yəvm summun vələ sihrun vələ sihrun. Hər kim səhər 7 ədəd əcva xurmasından yeyərsə, həmin gün ona zərər və sehir yəni həmin gün ona sehir zərər verməz. Subhanallah. Həmin gün ona sehir zərər verməz. Və bu da dəlalət edir ki, sehrin təsiri var. Və həmçinin dəlillərdən Peyğəmbər sallallahu aleyhi və səlləmin sehir olunması. Lakin Peyğəmbərə olunan sehri, yəni bunu da qeyd edim ki, Peyğəmbərə olunan sehir xüsusi bir sehir idi. Yəni onun ağlına və qəlbinə təsir etməmişdi. Yəni bu ola bilməz. Bu barədə inşallah yəni ətraflı danışacağım. Lakin burada müxtəsər olaraq qeyd edirəm ki, bu hədis dəlildir ki, sehrin həqiqi təsiri var. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmə olunan sehir, yəni sehir olunmuşdu. Lakin Peyğəmbərə olunan sehir adi xəstəliklərin növündən idi. Yəni o sehirdən deyildi ki, əqlinə təsir eləsin, qəlbinə təsir eləsin. Peyğəmbərimizə olunan sehir adi xəstəliklərin növündən bir xəstəlik idi. Hansı ki, yəni, peyğəmbərlər də xəstələnə bilirlər. Yəni, peyğəmbərlərin də xəstələnməsi caizdir. Və sonra, yəni, bu yuxarıda zikr etdiyim dəlillərə əlavə edim ki, sehrin həqiqətini isbat edən müşahidə olunanlardır. Yəni, dəlilləri zikr etdiyindən sonra əlavə olaraq demək olar ki, müşahidə olunanlar da bunu isbat edir. Yəni, insanlar arasında görsənən budur ki, bəzi insanlar sehrə məruz qalırlar. Bəzi insanlar sehrə məruz qalır. Sonradan isə həmin sehir tələf olandan sonra, yəni yox olandan sonra, insan həmin vəziyyətdən çıxır. Yəni, qayıdır əvvəlki vəziyyətinə. Və bu hallar müşahidə olunub. Bunlar hamısı dəlalət edir ki, sehrin qüvvəti var, təsiri var və bunu heç kim inkar edə bilməz. Ona görə İmam Xattabi Rahimahullah gözəl bir söz deyir. Buyurur ki, sehrin həqiqətini, yəni təsirinin olmasını inkar etmək cahillikdir. Düz deyir vallah. Yəni cahillikdir, həm şəri dəlillərdən cahilsən, qafilsən, xəbərin yoxdur, həm də olanları, müşahidə olanları görmürsən sən, cahillikdir bu. İxlasla.com saytı tərəfindən təqdim olundu.